Putin'in məqsədi yalnız Ukraynanı işğal etmək deyil, həm də keçmiş Sovetlər Birliği ölkələrini, Azərbaycanı, Gürcüstanı, Tacikistanı, Qırğızıstanı, Özbəkistanı, Qazaxıstanı işğal etməyi planlayır. Putin Ukraynada qalib gəlsə, sıra Azərbaycandadır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə və Tarix İnstitutunun əməkdaşı Yasəmən Qaraqoyunlu deyib. Yasəmən xanım bu işğal planından Türkiyənin xəbərdar olduğunu və bunun qardaş ölkənin maraqlarına ciddi zərbə vurduğunu bildirib. Ayrıca Türkiyə yaxşı bilir ki, Putin Ukrayna savaşından sonra əgər Ukrayna savaşında qalib gələrsə, Putinin məqsədi yalnız Ukraynanı işğal etmək deyil, həm də keçmiş Sovetlər Birliği ölkələrini, Azərbaycanı, Gürcüstanı, Tacikistanı, Qırğızıstanı, Özbəkistanı, Qazaxıstanı işğal etməyi planlayır. Yəni, Ukraynada qalib gəlsə, sıra bizdədir. Türkiyə bunu bilir, bu da Türkiyənin bölgədəki maraqlarına ziddir. Və Rusiya bütün bu torpaqları da işğal edəndən sonra üzünü Türkiyəyə çevirəcək və Türkiyənin İstanbul şəhərini işğal edərək burada ortodoksa vahid bir pravoslav mərkəzi yaratmaq istəyir. Türkiyə Rusiya tərəfindən əslində bu Ukrayna savaşından öncəki gün Putinin çıxışında təhdid olundu. Eyni zamanda Türkiyə Amerika və NATO tərəfindən də təhdid olunmaqdadır. Amerikanın, NATO-nun Türkiyənin sınırlarındakı adalarda hərbi tətbiqat keçirilməsi, buraya özlərinin əskəri üslərini qurması, buranı, bu bölgələri silahlandırması həm Yunanistan tərəfdən, həm Yunan adalarında Türkiyənin Dədə Ağac, Türkiyəyə yaxın Dədə Ağac bölgəsində NATO-nun, Amerikanın hərbi tətbiqatları və əskəri üslərinin qurulması Türkiyəni tədirgin edir. Türkiyə belə hesab edir ki, Amerika və NATO burada ordu toplamaqla bu ordunu gələcəkdə Türkiyəyə yönləndirə bilər və Akdənizdə Türkiyənin təhlükəsizliyini təhdid edir. Eyni zamanda bilirsiniz ki, Suriyanın Suriya bölgəsində Amerika 150 min PKK silahlılarını silahlandırmaqda və onlara təlim keçməkdədir. Türkiyənin öz sərhədlərindən 30 kilometr aralıda Zeytun Dalı, Fərat Kalkanı kimi hərbi əməliyyatları Amerikanın silahlandırdığı PKK güclərinə qarşıydı. Dolayısıyla PKK vəkalətliyi üstündən Amerikan silahlarına qarşı idi bu savaş. Amerikan Orta Doğu siyasətinə qarşı bir savaş idi. Və biz bilirik ki, PKK-nın amacı nədir? Türkiyə coğrafiyasını, dövlətini bölmək və Suriyada, İraqda Türkiyə torpaqları üzərində bir Kürdistan qurmaq. Əslində, Amerika Kürdistan projesi ilə Türkiyəni təhdid etməkdədir. Beləliklə, biz görürük ki, Türkiyəyə həm Rusiyanın, həm Amerikanın Türkiyə devlətinə və millətinə qarşı ortada real bir təhlükəsi var.